ASTV xəbər izləyirsiniz. Bugünə qədər müharibədə iştirak etmiş 30 mindən çox insana dövlət qurumları tərəfindən 37 mindən çox xidmət göstərilib. Sosial sahibkarlıq forumunda bu barədə məlumat verilib. Bildirilib ki, Azərbaycan dövlətinin ən böyük diqqət və qayğısı məhz vətən müharibəsi şəhidlərinin ailələrinə, müharibə əllərinə yönəlib və bu proqramlar silsilə şəkildə davam edəcək. Dövlət başçısının müvafiq fərman və sərəncamları ilə yanvarın 1-dən şəhid ailələri, müharibə əlilləri və bu kateqoriyadan olan digər insanlara verilən təqaüdlər 2 dəfə artırılıb. Onlara verilən evlərin və mənzillərin sayı artırılıb və bu il 3000 evin və mənzilin bu kateqoriyadan olan insanlara təqdim edilməsi planlaşdırılır.